Azərbaycan Respublikasının Fövqəladə Hallar Naziri Zeynəb Kəmaləddin Heydərov, Cənab General Polkovnik. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin ölkəmizdə ərzaq təhlükəsizliyinin və ixrac potensialının artırılması təmin edilməsi ilə bağlı tapşırıqlarına uyğun olaraq Azqabul və Şamaxı rayonlarında Badarsul adlı ərazi 10 min hektar sahədə sorma layihəsinin icrası proqramı həyata keçirilmişdir. Azarsu Açıq Səhmdar Cəmiyyətinin sifarişi ilə icra olunan layihəyə əsasən əkin sahələrinin suvarılması Hacıqabul rayonunun Talış kəndi yaxınlığına yerləşən Kür su təmizləyici qurğularının imkanları hesabına aparılması planlaşdırılmışdır. Bu məqsədlə su mənbəyindən Padarsul ərazisində ümumi uzunluğu 27.5 km olan 2 ədəd magistral su xəttinin xəttindən ibarət olan 1400 mm diametrli polad borular Bakı-Tbilisi dəmir yolu, Bakı-Ələt-Qazax-Gürüstan Respublikası dövlət sərhədli avtomobil yolu, Bakı-Tbilisi-Ceyhan və digər əsas neft ixrac kəmərlərinin altından xəndəklər vasitəsilə keçirilmişdir. Bu kəmər vasitəsilə su Padarsul ərazisində relif baxımından yüksəklikdə yerləşən anbarlara vurulmalı idi. Hazırda anbar sahəsində hər birinin tutumu 25 min kub metr olan 2 ədəd açıq tipli su anbarı inşa edilmişdir. Qeyd edək ki, Azarsu Açıq Səhmdar Cəmiyyətinin Hacıqabul və Şamaxı rayonları ilə yanaşı Zərdəv rayonunda da suvarma layihəsi həyata keçirilib. Bu məqsədə Kür çayının sahilində məhsuldarlığı saniyədə 3 kub metr olan su ötürücü qurğu, nasos stansiyası, diametri 1400 mm olan 15 km magistral kəmər inşa edilib. Layihə, yəni bu göstərən layihələr 2018-ci ilin son aylarında başa çatsa da tikinti həyata keçirən ənnəvə olaraq Azarsu Asistəmcəl Cəmiyyətinin bütün tenderlərini udmağı bacaran işlərin adına bank kartı, əmək müqabiləsi, sığorta müqabiləsi olmayan özəl tikinti şirkətlərinin rəhbərliyinin Azarsu ASC-nin elə öz himayəsi altında korrupsiya əməllərinə əl atması dərhal özünü göstərdi. İlk günlər polad boruların köhnə istismara yararsız olması məlumatları yayıldı. Kəmara vurulan su ambara gedib çatmamış, borular partlamağa başladı və ətrafda olan yaşayış məntəqələri sel sularına qərq oldu. Bu barədə Baş Prokurorluğa məlumat verilmişdi və araşdırılması üçün toplanmış materiallar Azarsu Açıq Səhmdar Cəmiyyətinə Fövqəladə Hallar Nazirliyinə göndərilmişdi. Lakin gözə görsənməyən qüvvələr bu araşdırmalara start verməyə imkan vermədi. Nəhayət, 10 fevral 2019-cu ildə öz araşdırmalarımızın nəticəsində məlum olmuşdur ki, boru kəmərlərində olan nasazlıqlar, köhnə istismara yararsız boruların istifadə, boru üçün qazılmış xəndəklərin qum qatı ilə qətiyyən təmin edilməməsi, boru kəmərlərinin qaynaq olunarkən möhkəmlik və dayanıqlığının hesablanmaması və qaynaq işləri aparılan zaman elektroda qənaət olunsun deyə boruların qaynaq təmas hissələrində adi metal çubuqların bilərəkdən qəsdən yerləşdirilməsi olmuşdur. Ən fəcəli hal odur ki, bu şəraitdə inşa edilmiş borular hətta 4 bal gücündə zəlzələ zamanı tamamilə sıradan çıxa bilərək, çıxaraq böyük faciələrə səbəb ola bilər. Cənab General, yuxarı qeyd etdiyimiz nöqsanları tam sübut olunmuş formada sizə təqdim edə bilərik. Bu, bunun dodağıdır. Aha. Amma bunun dodağının qaynağı yoxdur. Nədir bəs onun yerində qaynaq arasını? Gördüyünüz kimi. Adi katinka. Səbəb nədir katinka qoymağı? Özəl şirkətində. Səbəb
Uzun başa gəlsin deyə. Uzun başa gəlsin yəqin, tez olsun. İndi bəs o biri stiklarda kartın qan olmağın biz olub olmamağın hərdən bilər. Bəlkə 2 gün önce nə patlayacaq? Bəli, onu belə bilmək mümkün deyil. Belə görə. Neçəncə partlayışdı bu olur? Bəli, burada. Birinci dəfə deyə sən burada görürsən. Yox, burada ki bu partlayış. Burada birincidir. Bu digərlər partlayış nədən olmuşdu? Burada çıxdı. Digər işləməyən xətt idi. İşləməyən xəttdə olur. Qabaqda Qazaq yolun yanında patlayıb axı. Onu görməmişik hələ. İndi bu müəllim gəlsin. Siz onu gördünüz burada. Onu görməmişik. Minnətdarım, sağ ol.